Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olan zənglər əsasında Nazirliyin aidiyyəti qurumları tərəfindən ötən sutka ərzində 117 yanğına çıxış və 4 halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülən təcili və təxirəsalınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə ötən sutka ərzində biri az yaşlı olmaqla 6 nəfər xilas edilib.